أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kısa olarak muhtesel şekilde ihtilaf hakkında bazı malumatları vermek istedim. Ümumiyyətlə, alimler arasında baş veren ihtilaflar iki yere bölünür. Birincisi növlü ihtilafdır. İkincisi de ziddiyet təşkil edilen ihtilafdır. Yani növlü ihtilaf deyəndə nə qəst olunur? Növlü ihtilaf deyəndə hansı ki bir məsələ barədə bir neçə dənə hədis gəlir, hərəsi ayrı-ayrı ləfslərdə və bunların hər biri haqq ola bilir. Yəni misal olaraq istiftah duası barədə başqa-başqa dualar gəlib hədislərdə və hər biri də səhihdir və yaxud da həsəndir. Hamısı məqbul, qəbul olunan rəvayətdə qəbul olunan dualardır istiftah duası, hansı ki namazda başlayanda Fatiha'dan əvvəl oxunan dua. Və bunların hansını oxusan namazda, yəni yetərlidir. Yəni oxumağın hansını istəsən oxuya bilərsən. Və həmçinin bu növlü ixtilafa misal gətirmək olar. Namazdan sonraki zikirlərdə, yəni təsbihdə 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allahu Ekber gəlib. Və həmçinin gəlib Subhanallah 25 dəfə, elhamdülillah 25 dəfə, la ilahe illallah 25 dəfə, Allahu Ekber 25 dəfə. Həmçinin gəlib 33 dəfə, 33, 33, 33, sonra la ilahe illallah vahdehu la şerike le, lehul mulku ve lehul hamdu ve ala kulli şeyin qadir. Bu ilə 100-ü tamamlamaq və həmçinin gəlib hərəsi 10 dəfə, Subhanallah 10 dəfə, elhamdülillah 10 dəfə, Allahu Ekber 10 dəfə. Bunlar hamısı, yəni qəbul olunan rəvayətlərdir, səhih rəvayətlərdir ki bunların hansını əməl eləsən, caizdir. Yəni, səhihdir. Yəni, bir-birinə zidd deyil, ziddiyyət təşkil eləmir. Və belə növlü əməllərin də öz hikmətləri var. Öz hikmətləri var. Onlardan da birisi hikmətlərdən ki, insanın zikr eləyərkən və yaxud da istiftah duasında oxuyarkən, yəni, qəlbi ayıq olması üçün. Çünki insan daima bir şey üzərində davam eləyərsə, yəni məsələn zikirlərdən sonra, namazdan sonra zikirlərdə həmişə 33 dəfə Subhanallah, 33 dəfə Elhamdülillah, 33 dəfə Allahu Ekber öyrəşibsə, ola bilər ki, biraz vaxtdan sonra ona adiləşsin və artıq ona, necə ki Şeyx Albani rəhməhullah demiş, yəni ki, o təsbih yox, səbsəbə adlanır. Hansı ki, daha görürsən ki, o qədər öyrəşib, Subhanallah demir, sub belə gedir, artıq o səbsəb adlanır. Ona görə deyir ki, yəni insan qəlbini hazır etməsi üçün və diqqəti orada olması üçün bəzən belə, bəzən o başqa növdə olanı eləməsi yaxşıdır ki, fikri orada olsun. Və həmçinin də istiftah duasında həmişə eyni duanı oxuyan insan namaza başlayan kimi eyni duanı, yəni fikir vermədən, tədəbbür eləmədən davamiyyətdə oxuya bilər dili öyrəşdiyinə görə, amma dəyişik oxuyanda onun qəlbi hazır olur və dediyinə diqqət yetirir. Və bu, yəni hikmətlərindən biridir. Növlü ixtilafın hikmətlərindən biridir və növlü ixtilafda da ziddiyyət təşkil eləmir. Hansını istəsən əməl eləyə bilərsən. Səhih gələn rəvayətlərdən, səhih gələn hədislərdən hansını istəsən əməl eləyə bilərsən. Amma ixtilafın ikinci növünə gələndə isə, ixtilafın ikinci növüdür, hansı ki o növdür ki, o ziddiyyət təşkil eləyir. Hansı ki bir məsələdə bir tərəf alimlər bir rəy deyir, o bir tərəf əlimlər onun əksini deyir. Yəni halal, bir tərəfdə haram və yaxud da başqa hökum deyir. Və ilk olaraq, hər şeydən öncə,
Bütün belə ixtilaflarda, yəni ziddiyyət təşkil edən ixtilaflarda müsəlman insan etiqad eləməlidir ki, istər indiyə qədər olan ixtilaflar olsun, istər indi baş verən ixtilaflar olsun və istər indidən sonra baş verəcək belə ixtilaflar olsun, ziddiyyət təşkil edən ixtilaflar olsun, əvvəlcədən etiqadı o olmalıdır ki, bu ixtilafda haqq yalnız bir dənədir. Haqq bu ixtilafda yalnız bir dənədir. Çünki sayısız hesabsız hədislər, ayələr var ki, yəni Allah-u Teala'nın yolu birdir. Necə ki, Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, وَاَنَّ هَذَا سِرَاطِي مُسْتَقِيمًا فَاتَّبِعُوهُ Həqiqətən bu mənim doğru, düzgün yolumdur. Ona tabi olun. Sonra deyir ki, وَلَا تَتَّبِعُوا السُّبُلَ Və deyir ki, başqa yollara tabi olmayın. Allah-u Teala öz yolunu yolum adlandırdı, amma başqa yolları isə nə adlandırdı? Yollar adlandırdı. Amma öz yoluna tək şəkildə qeyd elədi ki, mənim yoluma, bu mənim yolumdur, demədi yollarımdır. Allahın, Allaha aparan, cənnətə aparan yol bir dənədir. Haqq yol bir dənədir. Ona görə bütün belə ixtilaflar, yəni ziddiyyət təşkil edən ixtilaflarda əvvəlcədən, hətta ixtilafın içərisində girməmişdən öncə, nəyin haqq, nəyin doğru, yəni xata olduğunu bilməmişdən öncə ən birincidən etiqad eləməlisən ki, bu məsələdə, yəni belə məsələlərdə haqq olan yalnız birdir. Həmçin Peyğəmbər sallallahu aleyhi ve sellemin hədislərində gəlib ki, Peyğəmbər sallallahu aleyhi ve sellem yerə bir dənə xətt çəkir və deyir ki, bu Allahın yoludur və başqa yanında yollar xəttlər çəkir və deyir ki, bunlar isə şeytanın yoludur. Bunlar isə deyir ki, şeytanın yoludur. Yəni, haqq yol neçə dənə göstərdi? Peyğəmbər sallallahu aleyhi ve sellem 4 dənə haqq yol göstərmədi. Bir dənə haqq yol göstərdi. Allahın yolu bir dənədir. Ona görə birinci növbədə etiqad məsələsidir. Etiqad eləmək lazımdır ki, belə ixtilafda, ziddiyyət təşkil edən ixtilafda etiqad budur ki, haqq bir dənədir. Mümkün deyil. Mümkün deyil ki, hər hansı bir ziddiyyət təşkil edən ixtilafda haqq birdən artıq olsun. Hətta sənə aydın olmasa belə, sənə həmin ixtilafda haqq sənə aydın olmasa belə, iki tərəfin də dəlilləri sənə güclü görsənsə belə, sən etiqad eləməlisən ki, haqq bir dənədir. Bu birinci məsələ. Və ikinci olaraq onu qeyd etmək istəyirəm ki, alimlərin ixtilafında alimlərin sözlərinə baxılır və dəlillərinə baxılır. Sözlərinə baxılır və dəlillərinə baxılır və bu dəlillərə baxan, alimlərin sözlərinə və həmin dəlillərə baxanlar da kimlər olur? Kimlər ki, o dəlillərin hansının daha güclü, hansının daha üstün olduğunu, səhih olduğunu seçə bilir. Hansı ki, onlar az da olsa elmdən payları var və hədisdən payları var ki, bilirlər ki, hədis səhihdirmi və alimlərin sözlərinə baxa bilirlər ki, həmin hədis səhihdirmi, həmin dəlil səhihdirmi, sabit olubmu. Buna baxılır ki, hətta haqqa yaxınlaşmaq üçün. Deyilmir ki, artıq bu məsələdə ixtilaf var və bu məsələ sənin üçün rahatçılıqdır. Sən hansını istəsən götürə bilərsən. Bu, batil bir şeydir. Hansı ki, bəzi insanlar deyirlər ki, məsələdə ixtilaf varsa, o məsələdə artıq mütləq olaraq rahatçılıq var. Və batil bir hədis də gətirirlər, deyirlər ki, ixtilafı ümməti rəhmə, mənim ümmətimin ixtilafı rəhmətdir və yaxud da sahabələrimin ixtilafı rəhmətdir. Bunlar hamısı batil və heç bir əsası olmayan uydurma hədislərdir. Uydurmadır. Necə ki, Şeyx Albani rahimehullah bunları qeyd eləyir ki, bunlar yəni heç bir əsası olmayan dəlillərdir. Bilmək lazımdır ki, ixtilaf heç vaxt rahatçılıq, rəhmət ola bilməz. Necə ixtilaf rəhmət ola bilər ki, Allah-u Teala Quran-ı Kerimdə buyurur ki, وَلَا يَزَالُونَ مُخْتَلِف۪ينَ اِلَّا مَنْ رَحِمَ رَبُّكُ
وَلَا يَزَالُونَ مُخْتَلِف۪ينَ اِلَّا مَنْ رَحِمَ رَبُّكَ Deyir ki, onlar da ihtilaf etmeklerinde devam ediyorlar. Sonra ne deyir? İlla men rahime rabbuk. Yalnız senin Rabbin rahmedenlerden başka. Bu ayette Allahu Teala rahm olunanları kimleri dedi? Kimler ki ihtilaf elemirler onları dedi. Nece olabilir ki ihtilaf özü özünde yani rahmet olsun, insanlar için genişliği olsun. Bunu hiç kim demeyip. Yani hatta imamlarımızın özleri, başta İmam Ebu Hanife, İmam Malik, İmam Şafii, İmam Malik, İmam Ahmed, İbn Hanbel, onların hiçbiri yani buna çağırmayıblar. Ve her biri itikad ediblər ki, hak yol bir denedi. İmam Malik rahimehullah deyir ki, "Mel hakku ve's savabu illa vahid." Deyir hak olan, doğru olan deyir yalnız bir denedi. Deyir "Kavlani muhtelifani yekunani savaban cemi'a." Sual verir, inkar eleyerek. Deyir ki iki dene birbirine zidd olan, müxtəlif olan iki rəy, iki söz deyir ki, ikisi de doğru olabilir mi? Deyir ki, heç vaxt olabilməz. Ona görə bu məsələdə yəni, diqqətli olmaq lazım. Hansı ki, bugünkü gündə yayırlar ki, bugünkü gündə dəvət edirlər buna ki, artıq məsələdə ixtilaf varsa, sən rahat ol. Və hələ üstəlik deyirlər ki, hər bir tərəf haqdır. Deyəndə ki, necə ola bilər haqdır? Bu Allahın qoyduğu bir Allahın, yəni Allah Teala qoyub həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm hədislərində gəlib ki, haqq yol bir dənədir. Necə ola bilər bunların hamısı haqq olsun bir-birinə zidd olduğu halda? Qayıdıb deyir ki, o haqq Allah yanında bir dənədir, bizə görə bir dənə deyil. Vallahi bu batil bir şeydir. Batil bir şeydir, çox yəni çirkin bir qaydadır ki, artıq Yəni bu qayda ilə kifayətdir ki, bu dini belə insanları bu qayda ilə heyrət içərisində çaşbaş qoymaq üçün kifayətdir. Ağıllı insan hətta çox yəni elmə ehtiyacı yoxdur. Biraz bunu fikirləşsə, düşünsə, fikirləşər ki, necə ola bilər ki, iki dənə bir-birinə zidd olan şey ikisi də haqq olsun. Hətta bunu, yəni nəinki elmli insan, ağıllı insan, yəni elmi dərəcəsi, səviyyəsi olmasa belə, ağlı ilə düşünsə, görər ki, yəni bu batil bir şeydir.